Orxan yaxşı da. Orxan xahiş eləyirəm. Mən heç qoyaram sənə nəsə olsun. O alçaqla danışırsan? Ver bura görüm. Buy ver mənim Orxan. Ay qız ver telefonu. Nə edirsən? Bir o qalmışdı buna da qarışasan. Ver Orxan, deyirəm sənə telefonu. Telefonumu ver bura. Nə edirsən axı? Ver telefonumu qaytar. Eşidirsən? Şərəfsiz. Telefonumu qaytar deyirəm. Ay qız sus. Sən özünə kişi deyirsən? Döyürsən hər dəfə qızı, pulunu üstündə göndərirsən üstümüzə, hə? Ay, əclav. Sən bundan sonra Nigarın üzünü görməyəcəksən. Bax, sənə deyirəm. Sən əgər ona yaxınlaşsan, sənin başına bir oyun açaram ki, adımı unudarsan, eşitdin? Bax, bu sənə birinci, axırıncı xəbərdarlığımdır. Qızımdan uzaq dur. Bax, inan mənə. Tikəni də tapa bilməzlər. Neynirsən axı sən, neynirsən? Bundan sonra mən nə dedim odur. O evə qayıtmaq yoxdur. Vəssalam.